Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Dünyada COVID-19 virusu ilə mübarizə davam edir və bu mübarizədə gərginlik hələ ki sönğünmir. Və bu məsələyə işarə edən bir çox məqamlar var. Onlardan biri də ondan ibarətdir ki, bir çox ölkələrdə artıq mübarizənin nəzarəti milli təhlükəsizlik şuralarına həvalə edilir. Yəni bu məsələ artıq problemin nə dərəcədə dərin və mürəkkəb olmasına işarə eləyir. Bizim ölkədə də ümumiyyətlə bu prosesləri nəzarətdə saxlayan ilk növbədə prezident İlham Əliyevdir və bilirsiniz ki, ilk günlərdən artıq mübarizə strategiyası məhz dövlət başçısının nəzarəti altında həyata keçirilir. Və getdikcə ölkədə müalicə təhinatlarının şəbəkəsi artır, sonra kərpayların sayı artır, məsələlərdə Və ümumiyyətlə mübarizə üslubları da müxtəlif, belə deyək, çeşidli bir hal alıb. Və təbii ki, xaricdən gələn mütəxəssislər də Azərbaycanda yeni təcrübəni öyrənirlər, öz bacarıqları ilə bölüşürlər və ümumiyyətlə bu zəmində yeni baxışlar və yeni yanaşmalar da tətbiq edilir. Bu günləri biz bu kontekstdə öz müzakirəmizi davam etdirəcəyik və studiyamızın qonağı Bakı Baş Səhiyyə İdarəsinin rəisi Nelly Veselova. Nelly xanım, xoş gəlmisiniz. Xoş gününüz olsun. Və əminəm ki, sizin bu günləri bizimlə bölüşəcəyiniz həqiqətləriniz həddən artıq çoxdur, çünki son vaxtlar artıq bütün imkanlar hamısı səfərbər edilib. Dövlət başçısı yeniliklərin, innovativ yanaşmaların da olmasını təqdir edir. Və son vaxtlar ümumiyyətlə yeni sahə məntəqələri yaradılıb və Bildiyimə görə 39 sahə mənzəqəsi artıq tam heyətlə və tam güclü ilə fəaliyyət göstərir. Və mən istərdim ki, bax bu yeni yanaşmanın müxtəlif aspektlərini siz dəyərləndirəsiniz. Bilirsiniz ki, Bakı şəhəri üzrə 87 tip məktəbini əhatə edən 39 mənzəqə açılıb. Bu mənzəqələrin iş saatı səhər saat 8-dən axşam saat 8-ə qədərdir. Məntəqələrdə orta hesabla 11 tip işçisi çalışır. Bundan əlavə müəssəsələr üzrə bu işə 1500 sahə həkimi cəlb olunmuşdur. Bu sahə həkimləri və tip işçiləri Əzzəliyə adına həkimləri təkmilləşdirmək institutunda təlimlər keçiblər. Bizim məqsədimiz nədir? Məqsədimiz təcili yardımın və stasionar xidmətinin yükünün azaldılmasıdır. Deməli bu tip məntəqələri çağrı mərkəzindən çağırışları qəbul edir, ondan sonra onları poliklinikalara dislokasiya üzrə ötürür və xəstələri sahə həkimləri ilə əlaqələndirir. Bundan başqa, deməli hər bir tip məntəqəsinin nəzdində səyyar tibb xidməti çalışır. Bu nə deməkdir? Bunun üçün dövlət tərəfindən 50 maşın ayrılıb, onların 40-ı hazırda işləyir. Hər gün sayır, saat 8-dən 12-yə qədər səyyar tibb xidməti evdə şübhəli olan şəxslərdən testlər götürür. Bu testləri xüsusi çantalarda ə, məntəqəyə qaytarır. Burada bunlar barkodlaşır və laboratoriyalara çatdırılır. Testlər müsbət olan təqdirdə hər bir xəstəyə qeyd etmək istəyirəm ki, simptomsuz və yüngül simptomlu pozitiv xəstələrə evə dərman çatdırılır. Yoxsa əvvəlki qaydada bizim yadımıza gəlir ki, çağırışlar ondan ibarət idi ki, insanlar öz fəaliyyətlə məşğul olmasınlar, sonra tibbi personalla münasibətlərini qırmasınlar və ümumiyyətlə səhiyyə ocaqlarına müraciət etsinlər. Amma indi belə çıxır ki, həm də ev şəraitində müalicə almaq təqdir edilir və əgər belədirsə, bax siz qismən danışdınız bu haqqda. Və tibbi personalın bila vasitə əyani xəstə ilə və ya risk qrupuna düşən adamla təması nə dərəcədə uyğundur? Metabu təmas var yoxsa o distant xeyl, formada? Xeyr, distant tapır. formada telefon vasitəsilə sahə həkimi öz xəstəsi ilə əlaqə saxlayır. Hı -hı. Bu biz həkimlərimizi də qorumalıyıq. Onların yoluxmasını qabağını almalıyıq. Ona görə telefon vasitəsilə əlaqə saxlanılır. Nu həkim deməli ə, suallar verir ə, xəstəyə. Hərarətin varmı, yoxmu? Neçə gündür xəstəsən? Özünü necə hiss eləyirsən? qiymətləndirir xəstənin vəziyyətini və həkim qərar verir ki bu xəstə şübhəlidir buna evdə test götürmək lazımdır test gedib götürülür. Ondan sonra da həkim buna, deməli, dərman preparatları evə çatdırılır. Məntəqə tərəfindən bu dərman preparatları ilkin mərhələdə immuniteti qaldırmaq üçündür. Bura silin, sink, maqnezium, vitamin D, Vitaminlər. vitamin C və s. daxildir və bir dənə də simptomatik olaraq parasetamol dərman preparatı, qızdırma yüksək olsa, 38-dən yuxarı, o da Xəstə onu qəbul eləyə bilər. Dilxan, bəs istişahat, xəstənin vəziyyəti kəskin tərzdə dəyişərsə və pisləşsə. Bəs onda necə o, tibb məscəsinə çatdırmaq lazım gəlir yoxsa yox? Mütləq, mütləq şəkildə 103-ə zəng olunur və xəstə mütləq hospitalizasiya olunur. Onun xəstə bulmalıdır. özü müraciət onu etməlidir. Onun həkim də eləyə bilər. Əmgün ərzində axşam saat 8-ə qədər. Həkim xəstəsi ilə əlaqədədir. Görsək ki, onun vəziyyəti dəyişir, həkim də 103-ə zəng edə bilər. Xəstənin yaxınları da özü də 103-ə zəng edib və mütləq şəkildə qospitalizasiya olmalıdır. Bu 39 məntəqənin fəaliyyətini artıq yeni bir xidmət növü kimi qiymətləndirmək olar yəqin ki. Bəli, bəli. Bəs onlara nəzarəti yəqin ki Səhiyyə Nazirliyi eləyir də. Çünki mən bildiyimə görə Səhiyyə Nazirliyinin əzlində də xüsusi qrup yaradılıb və onlar da bu proseslərin hamısını həm əlaqələndirirlər, həm də o strategiyanın yerinə çəkaralarını içliyə bizə çıxarırlar. Elədir? Bəli, bəli. Səhiyyə Nazirliyi nəzdində işçi qrupu yaranıb. Bu Bakıbər Səhiyyə İdarəsinin rəhbər heyəti və məsləhətçiləri və ictimai islahat səhiyyə və islahatlar mərkəzinin də rəhbər heyəti və məsləhətçiləri bu işçi qrupa daxildir. Hər bir işçi qrupunun hər bir üzvünün öz iş bölgüsü var. Bu təchizatdır, dərman təminatıdır, testlərə nəzarətdir, çağırı mərkəzinə nəzarətdir. Bu statistik məlumatın toplanması və təhlilidir. Özünə məxsus, yəni beyin mərkəzidir də belə baxanda. Bəli, baxandı. bəli. Aynen. Koordinasiya elir, nəzarət eliyir və işin təşkilinə də nəzarət eliyir. Merxan bəs statistika ilə kim bilavasitə məşğuldur? Statistika yəni ki, məsələn, bu... bəli, Bakı Baş Səhiyyə İdarəsinin statistika şöbəsinin müdiri və İslahatlar Mərkəzinin statistika ə, idarəsinin məsləhətçisi bir yerdə məşğuldular. Bax, bu günə olan vəziyyəti əgər biz dursaq, səciyyələndirməyə Xəstələr neçə kateqoriya bölünür? Məsəl üçün ağır, yüngül, lap yüngül, belədirmi? Bəli, bəli. Həkim üçün o həyəcan siqnalını hansı simptomlar çalar? Hə, həkim üçün həyəcan siqnalını nəfəsin daralması, təngnəfəslik və hərarətin 38-dən yuxarı olması Hı -hı. həkim üçün bu bəli. əsas belə siqnaldır ki, xəstə mütləq qospitalizasiya olunmalıdır. Yaxşı, bəs e Ev şəraitində əgər insan artıq özündən hardasa bəd gümanlıq hiss eliyir, sonra həqiqətən də onun hərarəti düşür, qalxır, özünü belə dalğavari tərzdə ifadə elirsə, o ev şəraitində necə bəs yerləşdirilməlidir? Hansı tələblər burada tətbiq olunur? Niyə? Çünki axı evdə ola bilsin ki, bir neçə adamlar var. Əl ee onları da risk altında saxlamaq mümkün olmalıdır. Hə belə deyim də. Mümkün olmalıdır. Bəli. Bəlir. Belə deyim də, deməli, evdə hər bir vətəndaş özündə hansısa simptomları hiss eləyəndə dərhal səhiyyə həkiminə müraciət etməlidir, dərhal. Əgər poliklinikasını tanımırsa və ya heç bir yerdə qeydiyyatda değilsə, 10814 nömrəli çağrı mərkəzinə müraciət eləyir. Hı. Və çağırı mərkəzi onu öz yaşadığı faktiki yaşadığı ünvanə aid olan poliklinikaya yönəldir. Ev şəraitində yüngül simptomlu, pozitiv və ya simptomsuz xəstələr təcrid olunur və ilkin mərhələlərdən müalicəsi başlanılır. Bu xəstələr mütləq şəkildə özlərini izolyasiya etməlidirlər. Ən bir artıq otaq ev varsa ev şəraitində və onlara qulluq eləyən yaxınları, qohumları, o fiziki məsafəni saxlamalıdılar, maska taxmalıdılar. Bu xəstənin yediyi qab, qacaq hamısı mütləq şəkildə ayrılmalıdır. Qaynar su ilə yuyulmalı, dezinfeksiya edilməlidir, edilməlidir. Və bundan başqa xəstənin o soyunduğu pal paltar da mütləq şəkildə 60-90 faiz deməli qradus E, suda yolmalıdır e, mütləq. E, Çalışmadılar ki, evdə yaşayanlar da elə onun yeməyini də, içməyini də qapıdan ötürsünlər, təmasda az olsunlar. Nu, no, belə baxanda, yəni əgər biz e, şərt olaraq ağır xəstələri stansalar e, uslubu ilə müalicə ediriksə, ev şəraitiniklər Ambulator sayıla bilər yoxsa yox? Bəli, ambulator. Belə ambulatordur. Elə. Bəli, bəli. Aydındır. Hı. Yaxşı, indi bax neçə aydır artıq bu sistem tənqid edilir? Bu sistem yenidir. yenidir. İyun ayının 29-dən biz başlamışıq bu işə. Bir, idim, bir ay deyil. Bir ay deyil, bəli, bir Hı. ay. Yaxşı, bəs ilkin nəticələri necə qiymətləndirirsiniz? İlkin nəticələri mən sizə bir müsbət nəticə deyə bilərəm. Mən o diaqramaları da ə, gətirmişəm. Deməli, təcili yardıma çağırışların sayı İ 25%-dən çox ağır xəstələrə çağırışların sayı 30%-dən çox azalıb. Və bu bizim bir müsbət nəticəmizdir. Bir xoş məqamı da qeyd eləmək istəyirəm, yəri gəlmişkən, dünəndən 1 nömrəli şəhər poliklinikasında tele tibbət xidməti işə başladı. Bu pilot layihə kimidir, amma gələcəkdə inşallah o birsa poliklinikalarda da bu xidmət tətbiq olunacaq. Bu nə deməkdir? Deməli həkimlər yoluxma riski olmadan öz xəstələri ilə onlayn sistemində konsultasiya və gündəlik xəstələrini müşahidə edə biləcək. Bu telekommunikasiya Tele sistemində telekommunikasiya da, <laughs> teletibabət xidməti. Özünü doğruldur? Doğruludur, bəli. Hı -hı. Və Hı. indi imkanlarımız var ki, bunu genişləndirək də bu şəbəkəni. İnşallah, hər geniş tətbiq eləyəcək inşallah bu birsəbəbli klinika. Bəs bunu tətbiq edən mütəxəssislər hansı sahəni mütəxəssislər təmsil edir? Mütəxəssislər sfera firması var, Səhiyyə Nazirliyi ilə müqavilə bağlanıb və bu sistemi tətbiq edirlər. İlxan, dünyada müxtəlif problemlər müşahidə olunur bu zəmində, ilk növbədə Bəzi ölkələr hətta tibb personalının çaşılmazlığından şikayət eləyirlər, çorluq şəklə sonra çətinliklər yaşayırlar. Bax bizdə indi bu sahədə, belə deyək də, ümumi personal komplektləşibmi, yoxsa yox? Bəli, çatdırırıq. Yeniki poliklinikalarda da bu qaydə elədi. 1500 həkim cəlb olunub. 2000-ə qədər bizim tibb bacılarımız var. Düzdür? Poliklinikalardan COVID xəstəxanalarına ezam olunan tibb işçilərimiz də var. Hı -hı. Amma bir poliklinikadan o birsinə ezam eliyir işçiləri. Bizim Qobu Parkda bir məntəqəmiz var. Ora deməli Qara Dağ rayonunda. Orda bizim məntəqədə məsəl üçün Şuşa rayon mərkəzi xəstəxanasından, Laçın rayon mərkəzi xəstəxanasından da tibb işçiləri orada bizimlə bərabər işlədilər. Çox sağ olsunlar, bəli. İndi par bu günə qədər indi sizin baxışlarınıza görə bu metodologiya özünü doğruldur. Yəni, yəni bunu genişləndirməyə daha hansı imkanlar var? Yəni Bilirsiniz. daha məsəl üçün yeni bir basitləri işə cəlb etmək, sonra Həli. məsəl üçün tibb personalının özünün bacarıqlarının artırılması, istiqamətin hansı işləri görmək olar? Yəni hansı variantları siz məqbul qəbul edirsiniz? Sizə isim? deyim də, bizim indi 39 məntəqəmiz çalışır, amma biz elə günü bütün sabah bir 3-5 məntəqədə açmaq istəyirik. Nəyə görə? Çünki məntəqələrin bəzilərində 7 nömrəli şəhər poliklinikası var Xətai rayonunda. Əhali çoxdur. Əhalinin sayı ilə tənzimlənə də yəni. Bəli, bəli, əhalinin sayı ilə. Ona görə biz orada yanaşı bir 6 nömrəli də şəhər poliklinikası var. Onu da cəlb edəcəyik. Məntəqələrimizin sayını artırırıq. Bilirsiniz nə təhrdir? Evdə müalicədə düzdür yenə qeyd eləyirəm ilkin mərhələdə xəstələr insanlar ilə başa düşmələsinlər ki, stasionar müalicəni evdə eləmək olar. Bundan hamı çəkinməlidir. Amma ilkin mərhələdə bu insanların psixoloji durumuna da çox müsbət deməli təsir eləyir, çox müsbət. Onlar bilirsiz, ev şəraitində özün insan yaxşı hiss eləyir. Bizim tərəfimizdən də onlara dəyəq olanda, dərman təminatı veriləndə, testlər evdə yoxlanıləndə, hər gün ə, həkim ə, telefon ə, vasitəsilə onlarla əlaqə saxlayanda bu psixoloji durumuna da insanın çox müsbət təsir eləyir. Nəilxan, siz burdus ki, demək saha məntəqələrində ə personal 11 nəfərdən ibarətdir. Bax, orada hansı belə deyək, istiqamətlə təmsil olunur? Reumatoloqlar, pulmonoloqlar və hmm. hansı ixtisasları təmsil edən mütəxəssislər? Yəni hansı prinsip üzərində bulur? Mən bilməsəm. Bəli, prinsip istirəm. üzərində, deməli, məntəqələrdə sahə tibb həkimləri, tip bacıları, keçici tibb işçiləri, operatorlar və testləri götürən laboratorlar. <laughs> Bax bunlar, bu heyət. Bəli, bu, bu 11 nəfər tam heyət sayılır. Tam heyət sayılır, bəli. Və Bə onların arasında təbii ki, təmas var. Onlar o, hardasa bəli. müzakirə yolu ilə ani qərar da qəbul edə bilirlər, sonra təmas çətin məsələlər. Təmas var, məsələ. bəli, bəli, bəli. Qərar qəbul edilir, hər bir məntəqədə ona təhkim olunmuş poliklinikalar tərəfindən Hı -hı. siyahı göndərilir ki, sabah mənim sahəmdə totalın 5 nəfərə, 3 nəfərə testlər eləməlisiniz. Və səhər onlar gedib məntəqə tərəfindən testlər evdə götürür. Və gün ərzində görülən işlə bağlı yəqin ki, günün Hər ikinci gün. yarısında Nazirin əzlində çalışan xüsusi işçi qrup ona da məlumatlar hamısı təqdim olunur, elə məlumatlar təqdim olunur, statistik məlumatlar toplanır. Onlar orada emal olunur. Bəli, bəli, bəli. Aydındır. Nəilxan bilirsiniz ki, Azərbaycanə bu sahə ilə bağlı ümumiyyətlə bizim mübarizəmizlə bağlı, xaricdən gələn mütəxəssislər də bura gəliblər və Rusiyanın nümayəndələri bizim elə hədəf verişində 1-2 dəfə qonaq oldular, müxtəlif bölgələri onlar özləri təmsil edir, Rusiyanın müxtəlif tip ocaqlarını və elmi mərkəzlərini təmsil edirdilər. Onlar müsbət tərəzdə Azərbaycan da həyata keçirilən bu metodologiyanı qiymətləndirdilər. Bax onlarla necə bizim sizin belə deyək, nəzarətinizdə olan bu sektorun mütəxəssisləri toquşurlar yoxsa yox? Çünki Kubadan gələn e, mütəxəssislər Bəli. var, sonra Türkiyədən gələnlər var. Bəli. Xeyr. Biz onlar Kubadan gələnlər indi klinik tibbi mərkəzdə yerləşdiriliblər. Onlar deməli qrup şəklində hər bir şöbədə iş görəcəklər. Mən bu Rusiyadan gələn iki reumatoloqla tanış oldum. Bakı Baş Səhiyyə İdarəsinə Nazirliyə gəlmişdilər, tanış oldum və onların rəyi əlbəttə bizim müalicə metodlarımızdan xəstəxanada çox müsbət idi. Bizim isə işçi qrupu deməli bu COVID-la mübarizəyə qoşulan qurumlarla Ümum Dünya Səhiyyə Təşkilatının nümayəndələri ilə, elm adamları ilə biz e, ünsiyyət qururuq Hı -hı. və bu həftə bizim e, deməli Tokay Hüseynov bir alim var, seleni öyrənən. O ilə eşidib ki, biz bu fəaliyyətimiz var, zəng eləmişdi mənə. Bu həftə onunla görüşümüz olacaq. Çox bir maraqlı görüş olacaq. Biz deyə bilərik ki, artıq sizin indi bu dədik intensiv tibbi məntəqələrin özü, sonra onların iş üsulu, çağrı mərkəzi ilə bilavasitə təmasda olmaları, hardasə məsafələri də azdır və bəli. vaxt itkisinə də imkan vermir. Eləmi? Bəli, bəli. Çünki həkim qərar verir dərhal ki, bu xəstənin nəfəsində daralma var, bunun hərarəti 38-dən yuxarıdır ya bu xəstənin heç gəlib çatdırmırıq o vəziyyətə. Bu xəstənin yanaşı bir xəstəliyi var. Mhm. Ya yaşı 60-dan 65-dən yuxarıdır. Uğur. Mütləq yaşı 60-dan 65-dən yuxarı olan xəstələri biz evdə müalicədə saxlamırıq. Onlar mütləq qospitalizasiya olmalıdır Hı. və yanaşı xəstəlikləri olan gənc insanlar da mütləq qospitalizasiya olmalıdır. Çünki yanaşı hər bir qripdə və götrə ilə angina xəstəliyində xroniki xəstəliyi olan insanların o xəstəlikləri kəskinləşir. Ona görə o insanları mütləq hospitalizasiya etməli, burada ayrı heç fikir ol, olmamalıdır. 14 gün müddətində əgəm deməli kliniki sağalma varsa, biz xəstələri işə yaza bilərik. Hı -hı. Ya sərbəst ə, davranmağa, çölə də çıxa bilər, küçəyə də öz işini görə bilər. Amma bu 14 gün ə, deməli sağalma, kliniki sağalma deyilən bir ə, termin var. Kliniki sağalma Nə deməkdir? Onun subyektiv və obyektiv simptomlardan ibarət olan bir termindir. Subyektiv nə deməkdir? O deməkdir ki, xəstənin özünün subyektiv şikayəti yoxdur. Özünü yumra hiss eliyir və deyir ki, mən sağlamam. Bu tərəfdən obyektiv simptom isə həkim tərəfindən. Həkim ona, deməli, boğazına baxır, həkim onun nəbzini, arterial təzyiqini, tənəffüs sayını, eee, sayır. Sonra həkim onun ağciyərlərinə, ürəklərinə qulaq asır və eee, qərarə gəlir ki, həqiqətən kliniki sağalma var. Onda 14 gün müddətində bu insan kliniki e, sağalma ilə sağalmış hesab olunur. Burda təkrar testin eləməyinə də ehtiyac yoxdur, yoxdur, yoxdur. Bəzən isə əyam yanaşı xəstəlikləri varsa, hər bir xəstəyə bu 14 gündən sonra individual yanaşma vacibdir. Nəoxan, sizin fikirlərinizdən ideyalarınızdan mən belə qənaətə gəldim ki, yəni insan lif növbədə gəlir öz immun sistemini möhkəmlətsə və yaxşı, o bunun üsulu, üslubunun nədən ibarətdir? Əsas belədir ki, e Hansı yollarla biz bunu edə bilərik ev şəraitində gündəlik həyatımızda çünki bilirsiniz e, bu COVID özündə elə formada ifadə edir ki, heç kəs deyə bilməz ki, mən Bəli. tam şəkildə sığortalanmışam və qorxmuram. Və insanlar bunu hansı belə deyək təlimatlara varmalıdılar, onlara diqqət yetirməlidilər ki, immunitet sistemlərini heç olmasa, heç olmasa adi həyatda artıra bilsinlər və öz müqavimətlərini də lazım qaydada saxlasınlar. Mən sizə deyim də vitaminli qidalar istifadə etməlidir. Evlərdə indi qalırıq, mütləq havalandırma olmalıdır hər gün. Mən sizə nə deyim? Evdə kim xəstə deyil, yəni idmanla məşğul ola bilər. Biz Cənub şəhərində yaşamağımıza baxmayaraq, fikirləşirik ki, günün altında oluruq həmişə bizim vitamin D-miz bəs qədər bizdə var orqanizmdə. Bu elə deyil. Yanlış yanaşmadır. İndi hə, mən ə, kimsə gedib indi o vitaminini yoxlasa görəcək ki, o ən aşağı səviyyədədir. Ona görə profilaktik olaraq ə, vitaminlər, mikroelementlər Mütləq hər bir kəs öz üçün ki, bəli, bəli bəli mineral, bunları, duzlar. mineral duzlar qəbul etməlidir. Evdə tez-tez indi bu qoruyucu kimi ə, qar qara eləmək lazımdır. E, işdən evə qayıdanda mütləq e, də əlləri yumaq. Demək, e, indi bu yaxın günlərdə artıq bir ay olacaq ki, siz bu yeni usuldan istifadə edirsiniz. Sahə məntəqələri hamısı tam heyətlə fəaliyyətdədilər. Və biz indi e, e, belə də qaynar və isti mövsümü yaşayırıq da. Birazdan payızlar yaxınlaşacaq. Əlbəttə ki, iqlim dəyişiklikləri də baş verəcək. Xüsusi bir sizin üçün yeni təlimatlar tətbiq olunacaq, yoxsa yox? Yoxsa bu qaydada qalacaq? Yox olunacaq yəqin yə. ki, çünki o soyuq havalarda ümumiyyətlə ə. kəskin respirator virus infeksiyaları, gripdə, hmm. həm COVID də COVID də var. Hələ hə. bizi ilə yanaşı bizim ətrafımızda gəzir, görmürük biz onu. Həmişə payız mövsümündə Bu infeksiyaların artımı gözlənilir. İndi yəqin ki, təlimatlar olunacaq, amma ümumiyyətlə hər bir kəs özünü soyuq dəymədən, nə bilim kondisionerun altında oturmasın və sair hər bir kəsdən özündən aslıdır. Hər birimiz məsuliyyətli olmalıyıq, özümüzü qorumalıyıq. Və həm də psixoloji cəhtdən də gəlir bir-birimizə dəstək mütləq, olaq da yəqin ki. Mütləq. Çağrı mərkəzləri psixoloji baxımdan dəstək göstərirlər yoxsa yox? Bəli, bəli. Nə yəni, telefon vasitəsilə onlar hansı təhlatlar edirlər. Bəli, bəli, bəli. Bizdə psixoloqlar bizdə işləmirlər, amma çağrı mərkəzlərinə insanlar zəng edirlər. Bilirsiniz, çətinliklərimiz yoxdur, amma problemlərimiz var. Testə zənglər olunur ki, niyə mənim dərmanım gec gəldi? Hı -hı. Zənglər olunur ki, testimi niyə bu gün eləmədiniz? Sabah eləyirsiniz. Biz dərhal bunları həll eləyirik. Vətəndaşa başa salırıq ki, test vacib deyil ki, eləs bu gün səninlə həkim danışıb, bu gün də gəlsin səndən test götürsün. Yəni bunu həkim səni ə, müşahidə ediyəndən sonra qərar verəcək, gəlib götürüləcək. Çox ə, suallar olur çağrı mərkəzinə. Xəstəlik vərəqələrinin verilməsi haqqında işləyən adamlar üçün sağalandan sonra arayışların verilməsi haqqında. Bəzi e, müəssələr işçiləri işə buraxmırlar ki, mütləq hı. şəkildə sən təkrar test olunmalısan. Bu düzgün deyil. Həkim qərar verirsə ki, bunda biyə dediyim kimi kliniki sağalma var, hı hı. onun xəstəlik vərəqəsi bağlanır və ona arayış verilir sağlamlıq haqqında. Və öz işinə hı. davamiyyəti Iı, davam eləyə bilər. Çağrı mərkəzinə daha çox hansı şikayətlərlə müraciət eləyirlər vətəndaşlar? Mən indi belə dedim xəstəlik vərəqələrinin verilməsi. Hə, bu, bu sız texniki məsələdir. Amma texniki. simptomlarla bağlı bəs necə? Ha, simptomlarla bağlı onlar çağrı mərkəzinə müraciət edirlər. Əvvəl-əvvəl biz onların simptomlarını soruşurduq 814. Sonra bu bir uzun məsələ oldu. Bir simptomlar burada soruşulsun, bir simptomlar dislokasiya üzrə poliklinikaya axı Hı -hı. ötürülür o çağırışlar. Ona görə biz belə qərarə gəldik ki, çağrı mərkəzi soruşur. Nə ilə bağlı zəng zəng nisnə ilə bağlıdır. COVID ilə bağlı. COVID ilə bağlı olan kimi onu dislokasiya üzrə öz poliklinikasına yönəldir və orada həkim onun simptomlarını telefon vasitəsilə soruşur. Ayındım. Belə çıxır ki, onda belə deyək, sizin diqqətinizdə olmayan məsələlər yoxdur. Bütün əhatəli bir yanaşma var və o da özünü hələ ki doğruldu və yəqin ki, bu işdə də təkmilləşmə imkanları da bir az var. Bəli, mütləq, mütləq. Bəli. Çox sağ olun, Nilə xanım. Sağ Mən sizə təşəkkürümü bildirirəm. Sağ olun. Hörmətli tamaşaçılar, biz yenə də aktual gündəliyimizdə olan COVID-19 ilə mübarizəyə toxunduq və bizim müsahibimiz Bakı Baş Səhiyyə İdarəsinin rəisi Nəlil Vəisəvə idi. Çox sağ olun diqqətinizə görə, sağlamat qalın. <Oxansızrim>